Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Abşeron rayonu Qobu qəsəbəsi ərazisində hərbi sursatın aşkar edilməsi barədə məlumat daxil olub. Məlumatla əlaqədar dərhal FEHE-nin xüsusi riskli xilasetmə xidmətinin minalardan təmizləmə üzrə çevik qrupu hadisə yerinə cəlb edilib. Hüquq mühafizə orqanı əməkdaşları ilə birgə ərazidə müvafiq təhlükəsizlik tədbirləri görüldükdən sonra hadisə yerinə baxış zamanı aşkar edilmiş sursatların döyüş tətbiqinə yararlı 5 ədəd F1 əl qumbarası, 5 ədəd partladıcı və 25 ədəd 7.62 mm mərmi olduğu müəyyən edilib. Sursatlar FEHE-nin xüsusi riskli xilasetmə xidmətinin çevik qrupunun mütəxəssisləri tərəfindən zərərsizləşdirilməsi üçün ərazidən götürülərək kənarlaşdırılıb. Hadisə yerində və ona yaxın ətraf ərazidə əlavə axtarış zamanı başqa hər hansı təhlükəli və ya şübhəli əşya aşkar edilməyib.